Aeroport məsələsi yalnız onların düşündüğü kimi məhdud bir maraqlara cavab vermir. Üç büyük bu aeroportun əhəmiyyəti var. Füzuli rayonundakı beynəlxalq havalimanı üç büyük əhəmiyyətə sahibdir. Bu sözleri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu deyib. Partiya sədri bu havalimanının Türkiyənin hər an hərbi yardıma gələ bilməsi üçün əhəmiyyətli olduğunu bildirib. Beynəlxalq statuslu havalimanları lazımı məqamda hərbi məqsədlər üçün də istifadə edilə bilər deyə Sərdar Cəlaloğlu əlavə edib. Birincisi, bunlar bilirsiniz də beynəlxalq statuslu aeroportu. Burada istənilən vaxt bizim köməyimizə yetməli olan Türkiyənin hərbi samolyotları yenəcək. Yani birinci bunun çok ciddi hərbi əhəmiyyəti var. Bu bakın biri Laçında tikilir, biri Zəngilanda, biri de Füzulidə. Yani Ağdam ərazisində hərbi hava qüvvələrinin yer dəyişməsini təmin etmək üçün bu üç, bunlar indiki halda hərbi hava limanları deyil ama müəyyən bir situasiyada bunlar hərbi hava limanları kimi işləyəcək. Siz indidən bunu elə hərbi hava limanları kimi baxın bir. İkincisi, Dağlıq Qarabağın dirçəlməsi üçün xaricdən elə Azərbaycan başqa yerlərindən də yük daşıma düz doğru quru yollarla yük daşıma mümkündür vəsairə ama xaricdən gələn malların böyük əksəriyyəti də bu hava yollarından gətirilir. Bu baxımdan çox önəmlidir. Üçüncüsü, Dağlıq Qarabağda bu dəqiqə olduqca ciddi işlər aparılır. Məsələn, orada türk mütəxəssislərinin iştirakı ilə demək olar ki, bu kənd təsərrüfatının yenidən sənaye əsasında qurulması ilə bağlı nəyin işlər gedir və qısa müddətdən sonra Qarabağ Azərbaycanda məhsul istehsalında kifayət qədər yüksək yer tutacaq və bu da istehsal olan məhsulların daşınması baxımından, yəni olduqca böyük bizə lazımdır, əhəmiyyətlidir bu hava yolları. Nəhayət üçüncü ən vacib məsələ isə bu zona Azərbaycanda gəzilir ən böyük turistik zonalardan biri olacaq və xarici ölkələrdən məhz turistlər Qarabağa turist cəlb edir ki, məhz Qarabağdakı bu aerovağzalardan biz istifadə edəcək. Baxın, buradan Türkiyədə Antalya'ya gedir, İstanbul'a getmir ki, Antalya'ya gedənlər Antalya'ya gedir, Adana'ya gedir, Adana'ya gedir. Yəni, turistik mərkəzlər arası o mərkəzlərin yaxınlığında bu cür hava limanlarıdır ki, mənə elə gəlir ki, bu üç hava limanı kifayət eləməyəcək. Eləcə də bugün Qarabağın dirçəlməsində bu hava yollarının yük daşımada çox böyük önəmi olacaq. Bunların belə nəhək təyyarələr qəbul etmə imkanlarında tikilməsi göstərir ki, burada uzağa gedən planlar var. Bu bölgə bizim üçün çox önəmli bir bölgədir. Amma eyni zamanda ən riskli bir bölgədir. Bir tərəfdən bilirsiniz İran, bir tərəfdən Ermənistan, eləcə də indi Rus qoşunlarından danışırıq Qarabağda. Yəni mənə elə gəlir ki, bu hava limanlarının tikilməsinin əleyhinə olan heç bir arqument yoxdur.